Salam əziz insan, özünü dərk etmə kanalına xoş gəlmisən. Əziz insan, bu dəfə sənə bir sual vermək istəyirəm. Məsuliyyət nədir? Və mövzunu ə, bu sual ətrafında. Bu sual ətrafında fırlanaraq davam elətdirmək istəyirəm və əsas suala cavab vermək istəyirəm. Biz həyatımızda nəyisə görə məsuliyyət daşıyırıq mı ümumiylə? belə bir şey deyim sənə məsuliyyət qədim zamanlardan bəri yaranan və əhəmiyyətli hesab edilən insana xas olmalı xarakteristikalardan biri idi. Məsələn, insanı düşünərkən biz nəyi düşünürük? Ədalətli, vicdanlı, dürüst, məsuliyyətli bir varlıqı. Və ilk öncə insanın ədalətli, vicdanlı, dürüst olması üçün onun məsuliyyətli olması lazımdı, elə deyilmi? Yəni qədim zamanlardan nə baş verirdi? Müəyyən insanlar, egoizmə sahib olan insanlar, müəyyən strukturların, məsələn, kiçik balaca xırda insan cəmiyyətlərinin dağılmaması üçün insanlar arasında olan əlaqələrin sabit qalması üçün və insanların bir-birinə qarşı zülm etməməsi üçün Məntiqi insanlar, yaradıcı insanlar bir növ mənəviyyatı yaratdılar və mənəviyyatın sütununu mənəviyyat nədir videosunu çəkmişəm. Mənəviyyatın sütununu har, nəyə qoydular? Nə əsaslandırdılar? Məsuliyyətə. Yəni ilk insanları məsuliyyətli etmək üçün onlar nə edirdilər? Təbii ki, cəzalandırırdılar. Məsələn, sən pis bir şey etdin, çörək oğurladın. Çörək oğurlamaq olmaz. Çünki qədim zamanlardan bu yana məsələn sən e, nəyisə sahib olmağa başlayırsan. Yəni ki biz özümüzü heyvanlar aləmindən çıxmış və artıq insanı hesab etməyə başlamış varlıqlar kimi görməyə başladık. Baxın. Metafizika o imdadı ki, biz dəyişmədik. Biz sadəcə baxış bucağımızı dəyişdik. Başa düşürsüz? Bizim orqanizmimiz heyvan olmağa davam edir. qalmağa davam edir. E, bizim düşüncələrimiz, instinktlərimiz dəyişilmir elə deyilmi? Sadəcə nə baş verdi? Biz baxış bucağımızı dəyişdik. Yəni biz özümüzü əvvəllər heyvanlardan ayırmırdıq. İndi isə bu dəfə dedik ki, biz heyvanlardan fərqliyik və daha üstün ola bilərik. Yəni ki, məsələn, sən çörəyi oğurladınsa digərindən hər kəs nəyisə sahib olmağa başladı. Sən bir şeyi götürdün, torpağı, qadını, məsələn, Nə isə götürürdün və artıq nə isə sahib idin deyə özünü güclü birisi sayırdın. Güclü birisi sayırdınsa, deməli sən avtomatik olaraq <coughs> insan əsəb e, hesab edilməyə başlayırdın. Elə deyilmi? Nə baş verir? Götürürlər. Məsələn, sən çörəyi kimdən isə oğurluyursan. Lap qədim zamanlarda, eramızdan əvvəl tutaq ki, 10-cü minillikdən danışırıq. Tuç dövründən o tərəfə gelmişik. Nə baş verir burada? Sənin əlini kəsirlər ki, sənə ağrı acı verərək sən bir də belə bir şey etməyəsən. Baxın, məsuliyyət nədən yaranır? Nə qədər sən cəzalanmaqdan qorxursanssa, nə qədər sən ə, acıdan qorxursanssa, o qədər də sən çox məsuliyyətli olmağa başlayırsan. İlk insanlar ilk Yaradıcı insanlar, insan strukturlarını, insan düşüncələrini təsir etməyi bacaran insanlar bunu qavradılar və qorxu ilə, təcavüzlə, acı verməklə, əzab yaşatdırmaqla insanlarda bir növ yalançı məsuliyyəti yaratdılar. Baxın, həqiqi məsuliyyət var, bir də ki yalançı məsuliyyət var. Onlar insanlarda yalançı məsuliyyəti yaratdılar. Nə deməkdir bu? Yəni ki, yalançı məsuliyyət qorxuya əsaslanır. Yəni balacalıqdan bəri məsələn siz məsuliyyətlisinizsə, o demək deyil ki, siz ağıllısınız, bacarıqlısınız. Yox. Sadəcə siz o qədim insanlar kimi öyrəşdirilmişisiniz ki, bir heyvan kimi, məsələn, heyvan necə bir şey edirsə, səhv bir şey edirsə, səhv bir şey eləmir ha. Digərlərinə görə səhv bir şey edirsə, o zaman cəzalanır elə deyilmi? Məsələn, heyvan heyvanın hara gəldi ə, ayaq yoluna getməsi normaldır. Amma sən onu cəzalandırırsansə, sən ona elə bir bir növ məsuliyyət verirsən. Elə deyilmi? Və öz düşüncəyə uyğun olaraq birisini yetişdirirsən. Yəni həmin o yaradıcı insanlar, əslində mənəvi diktatorluğa meyll olan insanlar nə edirdilər? Onlar öz düşüncələrini, öz sirriatiplərini, öz baxışlarını uyğun olaraq ee insanları cəzalandırmaqla onlara məsuliyyət ideyası altında öz ee insani görmə, insanı görmə baxış bucaqlarını sıyıırdılar. Anlayırsınızmı? Yəni dərin anlamda məsuliyyət buna gəlib çıxır ki bizlər cəzalandırılmışıq min illərlə cəzalandırılmışıq və öyrəşmişi heyvanı necə cəzalandırırdılarsa, bizi də elə cəzalandırırdılar ki, biz bəzi şeylər etməyək. Bəs nəyə görə bəzi şeylər etməyək? Bu sualı heç kəs vermir. Allaha görəmi? Kainata görəmi? Ədalətə, karmaya görəmi? Yox. Sadəcə müəyyən insanlar, müəyyən düşüncəyə sahib olan insanlar, məsələn, necə ki, ata övladını bu cür görmək istəyirsə və onu elə yetişdirirsə, eləcə də lidilər, cəmiyyət başçıları, strukturlar, strukturlar, ruhani insanlar sizləri buna uyğun olaraq minillər ərzində yetişdirirdilər, yəni tərbiyələndirirdilər sizi. Amma bu məsuliyyət işləsəydi, genetik olaraq insandan insana keçəcəydi. Hər yeni doğulan uşağa təbii ki, cəzalandırmağa ehtiyac qalmazdı. Və əgər siz cəzalanmamısınızdı uşaqlıqda, o zaman sizin məsuliyyətiniz o qədər də yüksək deyil. Yəni məsuliyyət nə qədər çoxdusa, o qədər ağrıdan, acıdan, qorxudan, əzab çəkməkdən qorxuda o qədər də çoxdur. Anlayırsınızmı mə, bunu? Məsələn, qədim Romada insanlar rahatlıqla özlərini suiqast edə bilirdilər. Nəyə görə? Ona görə ki, uşaqlıqdan bəri onların beyinə heç nə yeritmirdi ki, suiqast etmək günahdır. Allah səni cəzalandıracaq. Allah səni cəhənnəmə göndərəcək və yaxud da ki sən öləcəksən, boşluğa düşəcəksən, karma yığacaqsan, növbəti həyatda iyrənc bir varlığa çevriləcəksən, əzab çəkəcəksən. Onları qorxuturdular. Ona görə məsələn, romalılar e, bədbəxt hadisə baş verəndə, tutaq ki, e, ölümlə qarşılaşmalıdı, kölə olmalıdı. O nə edir? Özünü öldürür. Biz isə bunu nə, nə ilə əlaqələndiririk? Yəni biz hiyləkarıq axı. Alırsınızmı? Biz deyilir iki məsələnin özünə belə su bir nəfər səsinə eşitdim mən. Ə, o qaytdı dedi ki, özünü öldürmək olmaz. Amma müharibədə məsələn əsir düşməmək üçün ə, müəyyən planı ə, komandirin planını verməmək üçün sən mina ilə özünü öldürə bilərsən. Mina deyirəm, yəni ki qumbaranı açıp öz yanında partlaya bilərsən özün və sən avtomatik olaraq cənnətə getmiş olursan. Görsüz biz nə qədər hiylə gəririk. Yəni deyir ki, burada özünü öldürə bilməzsən. Amma ki belə bir hadisə olsa öldürə bilərsən. Kim bunu müəyyən edir? Kim? Allah mı? Tanrı mı? Hə? Yox. İnsanların, müəyyən yaradıcı insanların ideyaları, strukturları Və o insanlar siz anlamalısınız ki, öz ideyalarını uyğun olaraq siz yaradılır. Məsələn, sən düşünə bilərsən ki, ay mən azadam, amma sən anlamırsan ki, indi sənin formalaşmağında səni ideyə ide kimi görən 2 nəfər var idi. Kimdir? Qədim zamanı yollansan, bunlar Platondur, Əflatun. Bir bir də Aristotel, Aristot. Onlar ikisi də insan modelini göstərdilər. İnsan belə olmalıdı. İnsan bu deməkdir. İnsan belə olmalıdı çünki onlar yaradıcı insanlar idi. Və insanı belə gördülər. İndi sən təsəvvür eləsən 2500 il əvvəl yaşamış Aristotel'in ideyasına uyğun olan biri insansansan. Təbii Platon'a uyğun olsaydın ruhaniyyətə meylli olardın ama indi biz maddiçiyik diye Aristotel də özü materializmə meylli idi diye biz indi şohumuz maddiacı insanlardır. Bunun da səbəbkarı sən düşünürsən ki, bu sənin ideyandır, bu Aristotel ideyasıdır. Sən onun ideyasının məsulusun. Yəni ki, məsuliyyət ə, insanı yaratmaq ə, yaradıcı ideyadan başqa bir şey deyil. Məsələn, ədalətli olmaq, güvənli olmaq, dürüst, vicdanlı olmaq bunlar hamısı İnsanı formalaşdıran ideyalar idi. Və bu ideyalardan yaradıcı, güclü intelektə, zəkayə sahib olan insanlar istifadə edərək müəyyən cəza ilə şişirnikləşdirmə ilə bu ideyaları sizin beyinlərinizi yeritdilər. O min illər əvvəl başladı, bu günə kimi gəlir və bu gündən sonra da davam edəcək. Yəni siz bunu dayandıra bilməzsiz heç ürə. Neynə səzdə? Çünki ideyalar içinde ideyalar, ideyalar içinde ideyalar və hər şey bir-birinə qarışıb. Doğulursuz, kim olduğunuzu bilmirsiz və sizə ideyalar yeridirlər. Sən məsuliyyətli olmalısan, sən güclü şəxsiyyət olmalısan, sən məqsədlərinə çatmalısan, ə, sən nələr isə qazanmalısan, sən özünü kiməsə sübut etməlisən. Məsələn, sən ə, tutaq ki, bir kişisən və sənin maşının yoxdur, evin yoxdur, əmək haqqın yüksək deyil. Deməli sən Göz birisəsən, sən, sən digərlərindən güclü olduğunu, e, rəqabətçi birisi olduğunu göstərməlisən. Məsələn, sən e, tutaq ki, özünü gözəlləşdirmək istəmirsən bir qadın olaraq, elə deyilmi? Amma cəmiyyət səni bu rəqabətin içinə salır. Məsələn, bir qadın var idi, deyirdi ki, e, Onun buruq saçları var idi. Ona nə deyirdilər? Məsə, mən eşitmişəm. İdman zalına gedirdi. Digər qadınlar ona qayıdıb deyirdi ki, "Kaş mənim də səndəki kimi saçlarım olardı və mən kişilərin diqqətini cəlb edərdim. Kaş mənim də səndəki kimi burnum olardı, üzüm olardı." Yəni evli insanlar da, evlidilər, amma ki amma ki, özünüz də bilirsiniz ki, insanlar necə hiyləgər varlıqlardır. Çünki məsuliyyət qorxunun üzərində qurulub və sizi qorxudan insanlar, sizə acı verən insanlar sizcə özləri məsuliyyət daşıyırlar mı nə isə görə? Təbii ki, yox. Heç kəs heç nəyə görə məsuliyyət daşımır. Onlar daşımır. Bəki türkələr demişkən yalançı məsuliyyətdən danışdın. Başa saldın ki, o şeyin üzərində qurulub. Doğru məsuliyyət nədir? Bunu araşdırmaq lazım deyil. Bunun açıqlamasını mən verirəm sizə. Gabul eddiesiniz edin etmirsiniz də öz şəxsi işinizdir. Məsələ nədədir? Məsələ ondadır ki, doğru məsuliyyət özünü araşdırmaqdan, özünü sorğulamaqdan və öz içində məsuliyyət anlayışını anlamaqdan və böyüməkdən yetkin ziyalı birisinə çevrilməkdən keçən bir şeydir. Bir yoldur. Misal şun. Sən anlamalısan ki, məsələn, sorğuya başlasın. Mən dünyaya gəlməzdən əvvəl nə isə görə məsuliyyət daşıyırdınmı? Hə? Belə bədənimin olduğuna görə, müəyyən ailədə doğulduğuma görə bir məsuliyyət daşıyırdınmı? Məsələn, bəziləriniz deyə bilər ki, təsadüflər yoxdur. Mən sizə deyirəm ki, təsadüflər var və yalnız təsadüflərin olma səbəbi həyatın olma səbəbinə bərabərdir. Yəni təsadüflər olmasaydı həyat mövcud olmayacaqdı. Təsadüflər var və təsadüflər də müqəddəsdir. Təsadüf adlı bir tanrı uydurmuşam mən. O tanrının adı təsadüfdür. Yeni bir tanrıdır o. Belə bir tanrını siz heç bir yerdə görməmisiniz. Bu mənim mifologiyamda və mənim mifologiyamda təsadüf adlı, adlı tanrı var. Deməli, ə, məsələn Qadim Yunanistan'da Tanrı Zevs nes etmək istəyəndə onun yoldaşı onu aldatmaq için bir tanrını çağırırdı ve o tanrı onu ofsunluyordu. Neydi o tanrının adı? Bilirsiniz. O tanrının adı Gipnoz idi. Gipnoz tanrının adıdır. Yani qadim mifologiya dünənin Carl Jung'un belə bir sözü var. Dünənin dini, dünənin dini bugünün mifologiyasıdır. Siz baxırsınız öz üçünizə, görürsüz ki, əvvəllər doğulmadan əvvəl, bu dünyaya gəlməzdən əvvəl siz heç bir məsuliyyət daşımırdınız, elə deyilmi? Dünyəyə gəlmək nə deməyidi? O demək idi ki, sən bu dünyanı öz içindən yaradırsan. O demək deyil ki, sən yer planetindən ruh formasında bi bioloji, nə bilmək, bir Platonun de dediyi kimi bir şar formasında gəlirsən, girirsən bədənə, sonra bədəndən çıxırsan. Bu ideyanı siz elə fikirləşirsiniz. İslam yaratdı. İslam deyir ki, güya ruh bədənə gəlir, sonra bədəndən çıxır gedir. Yox. Bu Platonun ideyasıdır. Siz Platonun ideyasını yaradırsınız, inanırsınız. Çünki mənim dediklərim deyil, sadəcə mənim ideyamdır. Görün biz nə qədər azadıq, nə qədər bacarıqlıyıq ki, biz durduğumuz yerdə yeni bir ideya yaradıb və onun gerçəkliyinə inana bilərik. Deməli, mən sizə yeni bir ideya veririm. Diqqətlə bax. Bu o demək deyil ki, bu həqiqət. Çünki əsl həqiqət həqiqət olaraq var deyil, yoxdur heç. Deməli, sən yatırsan. Mən buna dünyaya gəlmək demirəm. Mən buna bədənin içinə də yatmaq deyirəm. Sən düşünürsən ki, sən körpə olanda oyanmışdın, yox sən körpə olan, e, yəni oyaq idi. Sadəcə böyməyə başladım və yatdım burda. Və sənə dedilər ki, sən nə isə görə məsuliyyət daşıyırsan. Bax, hər şey elə-belə baş verdi. Kainat elə-belə sən olmaq istədi. Kainat sənin içindən elə-belə sənin həyatını yaşamaq istədi səni məsələn Pərvizi təcrübə kimi yaşamaq istədi. Pərviz olmaq istədi. Bu gör necə müqəddəs bir şeydir, necə möhtəşəm bir şeydir. Amma mən burada məsuliyyət, ədalət, nabrədə gicgiz şeyləri xoxuram və başımı özüm öz başımı xarab eləyirəm. Necə ki sosial iqtisai qaydalar millərlə insanların düşüncələrini parçalayır, onların şuurlarına səhərli parazitlər xoxur və o parazitlər sizə də mənə də əzab verir çünki biz iqtismai sosial ictimai insanlarıq, heyvanlarıq bir növ. Tərbiyələndirilmiş, çərçivələrə salınmış heyvanlarıq. Siz elə fikirləşirsiniz, insanların çoxusu özünə görə məsuliyyət daşıyır, hə? Yox, daşımır. İnsanlar nədənsə danışa bilər. Məsuliyyətdən danışa bilər. Sizi aldadı bilər. Baxın, insanların çoxusu uşaqtdır. Yəni uşaq bir şey eləməsi üçün inəməlsən, ona hədiyyə verməlisən. Ona deməlisən ki, sən bonus qazanacaqsan, elə deyilmi? İnsanların çoxusu, məsələn, mən bir şey danışanda onlar nəyi qavramaq istəyirsə və onları mənim söhbətimdən nə də tutub ondan istifadə edə biləcəylərsə, onu da tuturlar. Onlara lazım olan acı verən həqiqətləri onlar Eşitmək istəmirlər, istəmirlər çünki onlara bu lazım deyil. Onlar bunu eşitmək istəmirlər. Anlayırsınızmı bunu? İnsanların çoxusu uşaq kimidir. Məsuliyyət daşımır. Ola bilər qoca insan olsun, amma özünə xəbərsiz olsun. Kimdir, nədir, nəçidir? Baxın, həyat məni maraqlı gələn bilirsiz nədir? Bu qədər əzab var həyatda, bu qədər işgəncə var, bu qədər dəlililik var. Amma yenə də insanlar oyanmaq istəmirlər. Bax bu mənə çox gülməli gəlir. Mən sizə deyirəm ki, özünüzü dərk edin. Siz yenə də Zarafat kimi bir qıcqıcı gic fəlsəfə kimi baxırsınız. Mən öz beyninizdə müəyyən məsələn bir fəlsəfədən danışan bir axmaq kimi təsəvvür edirsiniz. Bu sizin öz təsəvvürünüzdür, öz düşüncənizdir. Çünki siz mənim nə olduğumu bilmirsiz. Çünki mən özüm özümü dərk edərək nə olduğumun fərqində deyiləm. Mən deyirəm ki, mən kim olduğumu bilmirəm və bu mənim dərk etdiyim özüm haqqında ən böyük, ən ali bir həqiqətdir. Mən sadəcə yuxularda olan ideyalara yapışmış və ideyalardan yapışan bir varlığam. İnsana, nə bilim, nə yem, nə yem, nə yem, ruhum var və s. hamısı ideyadır, heç birisi gerçək deyil. Siz bunlara inanırsınız deyə onlar gerçək olur. Baxın. Siz öləndən sonra İndi tutaq ki, müsəlmanсыз, düzdür? Qiyamət günü olacaqsınız, cəzalanacaqsınız, vsairə məhkəmə və s. Amma məsuliyyət daşıyacaqmısınızmı, yoxsa harası getdiyinizə görə? Yox. Allah müəyyən edəcək sizin cənnətə və ya cəhənnəmə getdiyinizi. Elə deyilmi? Hə? Sizin içinizdə, inancınıza görə bu belədir. Bəs siz nəyə görə məsuliyyət daşıyırsınız? Doğulanda məsuliyyət daşımırsınız, öləndən sonra məsuliyyət daşımırsınız və Kim sizə dedi ki, siz bu həyatda məsuliyyət daşıyırsınız? Bədəninizə görə məsuliyyət daşıyırsınız? Yox. Özünüzü, eee, orqanlarınız sizdən aslıdımı? Ürəyiniz, e, ciyərlərinizin e, alveoları, alveola deyirlər ona belə puf puf puf. Nəfəs alıb verir. Yox, bu bədəni siz yaratmısınız? Yox. Nəyə görə məsuliyyət daşıyırsınız? İçinizə görə bilirsiniz ki, kimsiz tanlıyırsınız özünüzü. 1 qramlı tanımırsınız. Siz içinizdə hansı ideyaların, konsepsiyaların, ə, düşüncələrin sizi necə aldattığının fərqində belə deyilsiniz. Ağlınızın daima sizə yalan danışdığının fərqində belə deyilsiniz. İstiqidlər, hormonlar tərəfindən idarə olunduğunuzu anlamırsınız. Aslı məsuliyyətdə danış danışa bilərsən. Heç bir məsuliyyət daşımırsınız siz. Və biz bu sualın əvvəldə videonun əvvəlində qoyduğum sualın cavabını tapırıq. Ki yalançı məsuliyyət budur. İnsanlar rol oynayır. Sən sanki səhnəyə çıxırsan, məsuliyyət rolunu oynayırsan. Və nə əcəbsə, ə, insanlar düşünür ki, hamı sənin beyinə yeridir ki, nə qədər məsuliyyət daşıyırsansə, yaxşılıq eləyirsənsə, o qədər də sənin qədrini biləcək. Yox biləcəklər. Sən nə qədər egoist sensə, mənim müşahidələrim bunu göstərir. Nə qədər özündən razısansa, nə qədər insanlara göydən aşağı baxırsansa, o qədər də insanlar sənə layiq like qoyacaq, sənə hörmət edəcək. Səni göylərə qaldıracaq. Ay cemaat, bu belə işləyir. Sən insanları itələdikcə onlar sənə hörmət edir. Yox, ürəyini açsın hörmət yoxdur. Bu belə işləyir. Peki bu ardən gəlir. Bu dini mənəvi düşüncədən gələn bir yalançı bir şeydir. Mən səfeh birisi olaraq uşaqlıqdan bəri dindarlıqla, mənəviyyatla aldanmış birisiyəm. Hər zaman məsələn 8-7 yaşım var idi. Nəsə pislik etmək istəyəndə tupoy idim, amma baxırdım, belə düşünürdüm ki, yox etməyim. Allah görür, Allah mənə baxır, Allah məni cəzalandıracaq. Nə verdi bu mənə? Hə? Nə verdi? Mən düşünürdüm ki, hər zaman deyirdim ki, ə, mən niyə yaxşılıqlar eləməyə çalışıram, dürüst olmağa çalışıram, digərlər eləmir. Mən əzab çəkirəm, onlar yaxşı yaşayır. Niyə görə? Niyə? Axı mən nə deyib? Günah ə, məndədir. Yox, günah Mənim səhv düşüncəyə inanmağımdadır. Ona görə deyirəm ki, özünüzü sorğulamağa başlamaz, özünüzü dərk etməyə başlamaz. Bir növ içinizdə olan konsepsiyaları, ideyaları, düşüncələri ortaya çıxarıb onları analiz etməlisiniz. Özünüzü müşahidə etməlisiniz. O ideyaları, düşüncələri, praktika meditasiya etməlisiniz. Bu videoda var, həmin videolarda lazım olan məlumatlar var. Baxmalısınız ki, bunların hamısı yalandır. Sən daim özünü yalan danışır danışırsan. Öləndən sonra heç nəyə görə məsuliyyət daşımırsan. Öldüm və salam. Doğulandan əvvəldir. Gəldin, yalan yaşadın, yalan bir həyat. Aldadıldın, incidildin, tərk edildin, hə? Hani burada məsuliyyət? Kim sənə dedi ki, məsuliyyət var burda? Bax əzizsən, sən həyatın yuxu materialının necə ki xəmir yaradırlar məsələn belə-belə həyatı da yuxu materialından yaradıblar və həyat həyatı kim yaradıb? Allah yaratmayıb. Həyatla Allah sinonimdir. Həyatı sən həyat olaraq yaradmısan. Sən özünü həyat kimi dərk etməlisən. Bax. Mən deyirəm ki, həyatda müqəddəs bir gənəlik var. Mən buna kainatın müqəddəs bir gənəlik deyirəm. Niyədir yəni ki kainatın vicinə deyil. İnsanlar öldü, canlılar öldü, sağ qaldı, qalmadı vəsaire. Burada primitiv heyvani instinktlər rol oynayır. Başa düşürsüz? Yəni sən məsələn toyda tutaq ki, bir e, belə gözəl oğlansan, toyda çıxış edirsən. Sən nəyinişsən? Sən sadəcə özünü göstərirsən. Testosteron vurur başına, özünü göstərirsən ki, mən belə oğlanam, qızlar da mənə baxsın, eqom qalxsın. Ego qalxanda da sən özünü güclü birisə sayırsan. R rəqabətə uyğun, yəni ki, sənin e, cinsiyyətin kiməsə lazımdır. Sən bu oyunlar buna görə gedir. İnsanlar ona görə bu oyunları oynayır. Və digər tərəfdən də həmin ruhani oyunlar var. Sanki e, bank biznesinə baxırıq biz və yaxud da ki e, Belə İslam dedi deyə götürsən, məsələn, yaxşı işlər, oruc, namaz qıldın və s. ayə bank sistemi göydə səmada yığıdı və məni tulladılar cənnətə. Digər dili götürsən, məsələn, sən düşuna bilərsən ki, yığmaq da, yığmaq. İnsan ağılı nə isə yığımağa çalışır. Görəndə bu dünyada nəsinə yığa bilmir, deyirəm, yaxşı praktika edim, meditasiya edim. Burdan da nəsə yığım özümü güclü hesab edə bilmirəm. Nə bilim, varlanın içim daxili aləmini, aləmim ə dirçəlsin, ruhani bir insana çevrilin və s. yalan da hamsı. Heç nə əldə etməyə yolmur. Çünki sən kim olduğunu bilmirsən. Sən sadəcə yuxu və yuxudakı personaj olduğunu fərqində belə değilsən. Sən anlamırsan ki, indi səni idarə edən həyatdır. Baxın, mən indi nə ilə danışıram, he? siz elə fikirləşirsiniz, mən danışıram, hə? Yox. Məni həyat yaradıb. Kim məni idarə edir? avtomatik olaraq anlaşılır ki, məni həyat idarə edir. Bu videonu yazan, bu sözləri diyen, bu videonu paylaşan həyatın özüdür. Siz heç nəyə görə məsuliyyət daşımırsınız. Məsuliyyət ideyası axmaq bir ideyadır. Çünki məsuliyyət deyəndə siz özünüzü bir ə, ego kimi təsəvvür edirsiniz. Məsuliyyət egoya bağlıdır. Məsuliyyəti egoya bağlıyıblar. Ego yoxdur. Ego yoxdusa məsuliyyət də yoxdur hər şey öz-özünə baş verir. Əgər günəş öz-özünə hərəkət edirsə, hər şey öz-özünə hərəkət edirsə, sən e, hardan, nəyə görə, nəyə əsasən deyirsən ki, yox, məndə məsuliyyət var? Hə? Yoxdur. Bu uydurulmuş bir ideyadır. Qədim zamanlardan bu yana gəlmiş bir ideyadır. Və mənim indi sənə danışdıqlarım da mənim içimi yandı. Sən bunu qəbul etsən də, etməsən də ona görə yadında saxla. Məsuliyyət yoxdur. Amma sən burada nə isə düzələməsən, məsələn, mən yuxu görmüşdüm. Belə bir şey deyəcəm sizə, yuxu. Orda balaca bir qız var idi. Mən onu xilas eləyirdim. Pis insanlardan onu xilas eləyirdim. Onu xilas elədim. Düzdür, yuxudur. Mən onu xilas eləyə bilməzdim, amma mən anlayırdım ki, bu yuxudur. Fərqi yoxdur, yuxudur, yuxu deyil. Mən yenə də onu xilas etməliyəm. Və siz həyata yaşayaraq desəs ki fərqi yoxdur bu yuxudur yuxusu yuxu deyil mənalıdır mənasızdır siz bu baxışdan baxsaz yəni bir şey müəyyən eləmədən yaşamğa başlasaz bir şey müəyyənləşdirməyə can atmadan fraqmentarlaşdırmadan konsepsiyanı içinə salmadan sadəcə daima valih olsuz wow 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 desəs məsələn baxın buna desəz gördüsəmanı heç nə yoxdur ki desəz o zaman siz rahat olacaqsınız o zaman konseptual olaraq siz həyatı çərçivələşdirməyəcəksiniz öz düşüncələrinizdə və həyat e, sizə borclu olmayacaq həyatda problem yoxdur problem sizin səhv düşüncələrinizdədir ondadır ki sizə həmişə həyatı bir cürə görmək istəyir və fərqi yoxdur. Siz egoistisiz, güclüsünüz və yaxud da ki dinnar bir insans. Hər bir düşüncə, hər bir ideya, hər bir konsepsiya səhvdir. Amma eyni anda siz burada oynuyursunuz, oynaya bilərsiz bu rolu. Məsuliyyət oyununu oynaya bilərsiz, ədalət oyununu. Məsələn, mən ədalətli, dürüst biris olmağa çalışıram. Amma güya mən fərqində deyiləm ki, bu yalan. Hə? Fərqində. Ona görə yalnızsa saxlayın. Özünüzü dərk edin, özünüzdən muğait olun. Sağ olun, görüşənə qədər. Var olun.